Prezident İlham Əliyevin fevralın 1-də parlamentlər arası ittifaqın baş katibi Martin Çunqonqla görüşü zamanı verdiyi mesaj kifayət qədər aydın idi. Rəsmi İrəvan sülh istəyirsə, o zaman öz konstitusiyasında müstəqillik bəyanaməsində, eləcə də digər normativ hüquqi sənədlərdə tez bir vaxtda dəyişikliklər etsin. Bəli, dövlət başçısının bu mövzudakı qətiyyətli mövqeyi qalib tərəfin məğlub tərəfdən haqlı tələbidir. Elə qarşı tərəf də mesajı almış görünür. Yəqin bu səbəbdən ki, Ermənistanda konstitusiyada və gerbdə dəyişikliklər edilməsi məsələsi gündəmə gəlib. Hətta başnazir Nikol Paşinyan da etiraf edir ki, Ermənistanın mövcud müstəqillik bəyannaməsi sülhə maniyədir. Doktrinal sənədlərdə hər Azərbaycan ərazi bütövlüyünə iddia irəli sürülürsə, əlbəttə hər hansı bir sülh sazişinin imzalanmasına söhbət gedə bilməz. Ermənilər ilk növbədə öz doktrinal sənədlərindən Azərbaycan və Türkiyə qarşı ərazi bütövlüyünə nəzərdə tutan müddəaların çıxarmalıdırlar. Bu, Ermənistana etimad məsələsidir. Əgər Ermənistan doğrudan da sülh danışıqlarına sadiqliyi nümayiş etdirmək istəyirsə və doğrudan da dinc bircə yaşayışı əsas ideya kimi qəbul edirsə və doğrudan da Ermənistan cəmiyyəti də buna hazırdırsa, bunlar konkret addımlarda öz təcəssümünü tapmalıdır. 21 sentyabr 1990-cı ildə təsdiq edilmiş 12 bənddən ibarət müstəqillik bəyannaməsini Ermənistanın sabiq prezidenti Levontir Petrosyan imzalayıb. Məsələ ondadır ki, bəyannamədə həm Azərbaycan, həm də Türkiyəyə qarşı ərazi iddialarına dair yer alan fikirlər Ermənistanın konstitusiyasının preambula hissəsində qeyd olunub ki, burada da dəyişiklik etmək mümkün deyil. Yəni, konstitusiya yenidən qəbul edilməlidir. Paşinyanın yeni konstitusiyanın qəbul edilməsinə dair xalqa müraciət isə erməni cəmiyyətində eləcə də müxalifətdə bir mənalı qarşılanmır. Ermənistan Respublikasının konstitusiyasının preambula hissəsində Qarabağın Ermənistanla birləşdirilməsi məqsəd kimi müəyyənləşdirilir. Eyni zamanda Ermənistanın xarici siyasətində olmayan soyqırımının dünyada tanıdılması vəzifə kimi müəyyənləşdirilir. Və buna paralel olaraq qardaş Türkiyənin ərazisində olan dağın Ermənistanın rəsmi dövlət atributu olan gerbində əks olunur. Şübhəsiz ki, bunlar sülhə mane olan səbəblərdir. Əgər bugün sülh imzalanarsa və Ermənistan konstitusiyasında Azərbaycana ərazi iddiası hüquqi siyasi məqsəd kimi qalarsa, əlbəttə ki, bu sülhün etibarlılığından danışmaq olmaz. Bəli, tarixən hər qonşudan az-az uğurlayıb dövlət quranlar günün birində ilahi ədalətin bərqərar ola biləcəyini bəlkə də hesaba qatmamışdı. Amma tarix də göstərdi ki, özgə atına minən tez düşər. Paşinyan indi çətin vəziyyətdə qalıb, çünki vaxtıyla işğalçı və təcavüzkər erməni zehniyyətinin yanlışlarını düzəltmək indi onun boynunda qalıb. Dəyişməli olan isə yalnız ermənilərin konstitusiyaları deyil, həm də ideologiyaları və düşüncələridir.